Sumqayıtda yeni Aslan Xidmət Mərkəzi istifadəyə verilib. Mərkəzdə yaradılan şəraitlə bağlı indi ətraflı məlumatı almaq üçün hazırda Sumqayıtda olan əməkdaşımız Faiq Kərimovla canlı bağlanırıq. Hər vaxtın xeyir olsun Faiq. Aslan Xidmət Mərkəzinin yaradılması ilə bağlı istərdim. Ən son məlumatları səndən alaq. Sayca neçənci belə Aslan Xidmət Mərkəzidir və istərdim işlərlə bağlı, gedişatla bağlı təfərrüatları çatdırasan. Hər vaxtın xeyir olsun Vəfa. Bəli, qeyd etdiyin kimi bugündən etibarən artıq 2 saylı Sumqayıt şəhər Asan Xidmət Mərkəzi vətəndaşların ixtiyarına verildi. Bu Asan Xidmət Mərkəzi ölkədə sayca açılan 24-cü xidmət mərkəzi olaraq tarixə düşdü və indi biz canlı-canlı tamaşaçılarımıza Asan Xidmət Mərkəzini göstəririk. Xüsus olaraq qeyd edək ki, Asan Xidmət Mərkəzində vətəndaşlarımız 325 ədəd xidmətdən istifadə edə biləcəklər və eyni zamanda Sumqayıt şəhərində Bulvar küçəsi deyilən ərazidə dəniz kənarında səfalı bir nöqtədə yerləşir Asan Xidmət Mərkəzi. Əslində, bu xidmət mərkəzi haqqında çox danışmayacağım, çünki bizim yanımızda Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin mətbuat katibi Elnur müəllim var. Elə mikrofonumuzu Elnur müəllimə uzadacağım vaxt itirmədən. Məlumatları ona alacaq. Hər vaxtınız xeyir olsun. Canlı yayıma qoşulduğunuz üçün təşəkkür edirəm sizə. Məlumatları sizdən eşidək. Mən də sizi salamlayıram, hər vaxtınız asan olsun. Xəzərin Sumqayıt sahilində, 2 saylı regional Sumqayıt Asan Xidmət Mərkəzində bütün tamaşaçılara salamlarımızı çatdırırıq və artıq Sumqayıtda yaşayan vətəndaşlarımız, hətta elə Bakıda, digər regionlarda yaşayan vətəndaşlarımız da bu mərkəzə gəlməklə xidmətlərimizdən yararlana bilərlər. Bilirsiniz ki, Sumqayıtda bir Asan Xidmət Mərkəzi uzun illərdir fəaliyyət göstərirdi. Sadəcə xidmətlərə artan bir tələbat var idi. Buna əsasən ölkə başçısının tapşırığına görə burada ikinci Asan Xidmət Mərkəzi də inşa olundu. Digər mərkəzimizdə gündəlik olaraq təxminən 3000 vətəndaşı biz qəbul edirdik, müraciətləri qəbul edirdik və bu mərkəzimizdə də artıq vətəndaşlarımız bugün səhərdən başlayaraq müraciət edirlər. Ötən gün bilirsiniz ki, dövlət başçısının iştirakı ilə açılışı gerçəkləşdi. Artıq bugündən vətəndaşların xidmətindədir. Dövlət orqanları, özəl şirkət müəssisələr tərəfindən 325 xidmət var, siz də biraz əvvəl dediniz və həmin xidmətlərdən vətəndaşlarımız yararlana bilərlər. Bir statistik rəqəmlər varmı günün birinci yarısına olan? Görəsən, nə qədər şəxs artıq yeni Asan Xidmət Mərkəzin xidmətlərindən istifadə edib? Bizim əməkdaşlar artıq erkən saatlardan işə gələndə burada vətəndaşları görüblər. Yəni, erkən saatdan artıq vətəndaşlarımız Asan Xidmətə gəlmişdilər. Günün birinci yarısı təxminən 250 müraciət qəbul edib 2 saylı regional Asan Xidmət Mərkəzi. Burada o yeri gəlmişkən onu da deyim ki, 192 əməkdaş çalışır və Asanın ayrılmaz komponentlərindən biri də könüllü bilirsiniz və hərəkət olaraq könüllülük Asan Xidmətdən başlayıb. Bu mərkəzimizdə də 45 könüllümüz fəaliyyət göstərəcək. Qonşu rayonlarla birlikdə təxminən 700 min vətəndaşımızın əhatəsindədir 2 saylı Sumqayıt Regional Asan Xidmət Mərkəzi. Amma yenə təkrar edirəm, qeydiyyat məhdudiyyəti olmadan vətəndaşlarımız bu mərkəzə müraciət etməklə işlərini asanlaşdıra bilərlər. Bir də son sualım olacaq. Bu mərkəzdə yaradılan şərait digər mərkəzlərlə eyni mi, fərqli bir xüsusiyyəti var mı? Demək olar ki, Asanın konsepsiyası eynidir. Yəni, Bakıda da, Tovuzda da, Balakəndə də, Kürdəmirdə də, Masallıda və eləcə də Sumqayıtda da. Biz vətəndaşlarımıza operativ, güləriz xidmətlər göstəririk. Bax, məsəl üçün bu binanın ətrafı 4 mərtəbəli bir binadır. Binanın ətrafında geniş park salınıb. Binanın parkda daha doğrusu uşaq əyləncə meydançası var, uşaq idman meydançası var, burada geniş parking imkanları var, burada yeri gəlmişkən InnoLand mərkəzi də fəaliyyət göstərəcək. Bilirsiniz ki, xüsusən regionlarda startapların inkişafı, ideyası olan gənclərə dəstək Asan Xidmətin fəaliyyətinin əsas istiqamətlərindən biridir dövlət agentliyinin. Burada Abad Food Hall təşkil olunub. Bir sözlə, vətəndaşlarımız bura gələndə həm bu dövlət orqanlarının, özəl şirkət müəssisələrinin xidmətlərindən yararlana bilərlər. Eyni zamanda bu imkanlardan. Mən sizə təşəkkür edirəm ətraflı məlumata görə və fəaliyyətinizdə uğurlar arzulayıram. Çox sağ olun. Vəfa, bir daha qeyd edək ki, biz Sumqayıtda açılan 2 saylı Asan Xidmət Mərkəzi barədə tamaşaçılarımıza məlumat verdik və eyni zamanda burada yaradılan şəraitlə də izləyicilərimizi tanış etdik. Bizdən bu qədər. Ətraflı məlumata görə sadəcə 24-cü Asan Xidmət Mərkəzinin yaradılması fəaliyyəti ilə bağlı ətraflı məlumata görə biz də təşəkkür edirik həm Elnur bəyə, həm də Faiq sənə və